Salam dəyərli izləyicilər, bugün sizinlə növbəti eksimer lazer əməliyyatı nəticəmizi paylaşacağıq. Pasiyentin Vidadi bəy miyopik astigmatizmdən əziyyət çəkirdi və eksimer lazer cərrahiyyəsi nəticəsində bugün artıq görməsi 150%-dir. Bununla bağlı onun öz təəssüratlarını bizimlə bölüşməsini istəyəcəyik. Salam əziz izləyicilər, mən Vidadi. Uzaq görmə, bulanıq görmədən çox əziyyət çəkirdim. Gecələr ümumiyyətlə görmürdüm və Instagramda Günel xanımın səhifəsi qarşıma çıxdı. Müraciət etdim Günel xanıma, sağ olsun, əməliyyat etdi. Hal-hazırda çox yüksək səviyyədə görürəm, 150%-li görmə dərəcəm. Hamıya tövsiyə edirəm.